Hər vaxtınız xeyir, dəyərli həmvətənlərim. Əgər buna xeyir demək olarsa, çünki bir neçə gündür Tovuz tərəfdə döyüşlər gedir, intensiv döyüşlər gedir və şəhidlər də vermişik. Allah şəhidlərimizə, bütün şəhidlərimizə rəhmət eləsin, başımız sağ olsun, vətən sağ olsun. Allah bizə səbir versin. Yaralılar da var. Yaralılara da Allahdan şəfa diləyirəm. Tezliklə sağalsınlar. Biz onsuz da çox deyilik. Bir ovucuq. Allah bizi qorusun. Bilirsiniz, müxtəlif sözlər gəzir hər iki tərəfdən. Həm onlar tərəfdən, həm biz tərəfdən. Bu döyüşləri kim başlayıb? Bizim tərəf deyir ki, ermənilər başlayıblar, ermənilər deyir ki, biz başlamışıq. Sual üstündən gəlir, hədsiz sayda suallar var, bilmək olmur ki, bunların hansı doğrudur, hansı yalandır. Ona görə də bizim dövrü mətbuat nə yazırsa, onsuz da mən bir dəfə demişəm, bir dəfə yox, dəfələrlə demişəm, inanmıram onsuz da mən 27 ildə vətən ancaq, Azərbaycan ancaq yalan eşidib. Ona görə mən yalanlara əhəmiyyət vermədən bəzi məsələlər demək istəyirəm. Əgər biz başlamışıqsa döyüşə, nəyə görə biz birdən-birə başladıq? Nə oldu, nə hadisə baş verdi? O bir qədər sual doğurur. Axı, nə oldu birdən-birə? Biz döyüşə başlamışıqsa, gərək intensiv surətdə döyüşə başlayaq. Hər tərəfdən. Çünki biz dəfələrlə deyirdik ki, biz Qafqazda ən qüvvətli orduyuq, bizim ordumuz yəni. Sonra bir qədər ötdü. Dedilər ki, regionda ən qüvvətli ordu bizim ordumuzdur. Sonra da son vaxtlar bir il bundan qabaq dedilər ki, dünyada 10-15 qüvvətli ordusu olan ölkə varsa, biri də bizik. Lap yaxşı. Fərz eləyək bir anda, hər sənə mən inanmıram, fərz eləyək ki, inandıq. Əgər biz qüvvətliyiksə, bəs nəyə görə 3 gündür döyüş gedir, bir qarış torpaq belə ala bilməmişik? Bu bir. İkincisi, əgər ermənilər başlayıblarsa, əgər həmişə biz dediyimiz kimi, ermənilər çox zəif bir dövlətdir, çox zəifdirlər, orduları çox zəifdir, zəifdirsə, 3 gündür döyüş gedirsə, bunlar buna baxmayaraq, həm də Naxçıvan tərəfdən hücuma keçiblər. Onda buna adı verək. Çox qəribədir. Hər dəfəsində də müxtəlif söhbətlər gəzir, söhbətlər deyilir. Və nəhayət dedik, deyildi ki, biz Ermənistana, əks tərəfə, sarsıcı zərbə indirmişik. O sarsıcı zərbə nədən ibarət olduğunu mənə desinlər, xahiş edirəm. Mən onu çox bilmək istəyirəm. Sarsıcı zərbə mən ona deyə bilərəm ki, mən bütün işğal olmuş torpağımı geri alın. Bu hələ zərbə demək deyil. Vəziyyət qayıdır sıfır variantına. Və əks tərəfdən bir qarış torpaq alın, buna deyərəm ki, sarsıcı zərbə indirdim artıq. Mən hələ ki, özümü qoruyuram. Bu zərbə demək deyil. Erməni hücum eləyib. Mən də özümü qoruyuram bundan. Mən də bu cavab atəş açıram. Həməşə də deyirik ki, atəşkəsi ermənilər pozuldu. Əgər bu dəfə də ermənilər başlayıbsa, deməli, bu növbəti dəfə atəşi pozmaq deməkdir. Mən çıxışlarımı dəfələrlə deyirdim ki, o Julik nazirlər ki var, bəli, Julik deyirəm, o nazirlər ki var, bunların övladlarını, vaxtında hamısını azdırmışdılar xaricə, Amerikaya. İngiltəriyə, nə bilim, hara-hara, indi zəngilib çağırsınlar övladlarını. Vətən hamımızın vətənidir. Vətən hamımızınkidir. Mən eşitdim ki, bu Mamedyarov zəngiliyib Lavrova. Sən əvvəl zəngili Mamedyarov, öz oğlanları və iki oğlun var, buğa-buğa gəzirlər Amerikada. Onlar gəlsinlər vətəni qorumağa. Çünki Azərbaycanın pulunu evlər alınıb qoşa-qoşa. Hələ evlərdən xəbərimiz var, Arişədən xəbərimiz yoxdur. Eldar Mahmudov zəngəsin, oğlunu çağırsın. Hamısı övladlarını çağırsınlar. Və ya çağırmırlarsa, rədd olub buradan getsinlər. Vətən bizimkidir, vətən onlarınki deyil. Birisi, dünyada çoxdur belə qaynar nöqtələr. Və heç birində sahmanlamaqdan ötür sərhəd məsələlərini vasitəsi axtarmırlar. Nədənsə vasitəsini biz axtarmışıq. Bilirsiniz, bu nə deməkdir? Atətin Minsk qrupu, vasitəçi məsələsi bu deməkdir ki, mən bacara bilmirəm, döyüşə bilmirəm. Gəlsən vasitəçi, o bu torpağa qaytarsın mənə və yaxud da daha mənə hücum eləməsən. Vasitə bu deməkdir. Heç kim özünə vasitəsi axtarmış. Biz nəyə görə vasitəsi axtarmışıq? Biz neçə il bundan əvvəl, 25-24 il bundan qabaq, 25 ildə
biz ateşkəsə getdik ki, ateşkəs olsun, ara sakitləşsin, neftə sahib çıxaq. Bəli, vətəni və torpağı neftə qurban verdilər. Neft lazımdır, torpaq lazım deyil. Bəs yaxşı, biz həmişə o silahları göstəririk. Deyirik ki, bizim belə ordumuz var, belə silahlarımız var, belə silahlanmışıq. Bu silahlardan da az çox xəbər olanlar var. O hamısı Rusiyanın 41-45'in bizim müharibəmiz yox deyil ha. Bu 41-45 müharibəsi Rusiyanın Almanı müharibəsidir. O müharibədən qalma tanklarını, BTR-ləri bir təhər bizə satdırıb. Zorla almalısınız bunu. Hünəriniz var, almayın. Onu da bizə göstərirlər ki, baxın nə burada güclü ordumuz var. Yaxşı, çıxardın silahları istifadə edin də. Bu millətin bu az yalavac vaxtında bu silahlar nəyimizə lazımdır saxlamışıq. 27 il bir silah alırıq. Əgər mən bu silahdan istifadə eləməyəcəmsə, bu mən nəyimə lazımdır? Bu məsələyə mən qayıdaram. Bir məsələ də mən çox dünən idi, sıran eşitdim ki, Bağdan Atayan adında bir nəfər Ayraq Amdı belə bir qəzet mətbuat orqanı var ermənilərin. Bunlar Məmmədyarovun necə deyirlər, tərəfinə qalxıblar ki, bəs Məmmədyarov sülh göyərçini idi. Sülh quşuydu. İndi bunu qırğılar əvəz eləyir. Bilirsiniz, biraz sərt olmaq lazımdır hər məsələdə. Məmmədyarov artıq bir 10 gündür ki, DTX-da yoxlamalar başlayıb, DTX gəlib Məmmədyarovu yoxluyur, ortada bir şey yoxdur. Mən dediyim kimi, bir sürücü, bir qapıçı, bir də süpürgəsini tutasıdırlar ki, sən demək, əsas günahkar bulardılar. Mən bilmək istəyirəm, nəyə görə bunların övladları döyüşməli deyil, amma kasıbın balası qeyb döyüşməlidir. Nəyə görə? Mənim yadına bir məsələ düşdü. Bilirsiniz, bu Ramiz Barsegyan var. Bilirsiniz də, aranı qızışdırır həmişə. Onun qarşısına məqsəd qoyublar, erməni kəşfiyyat orqanları ki, bir də Rusiyanın kəşfiyyat orqanları ki, Azərbaycan xalqını, Azərbaycan millətini ziyalılardan ayrılsın və ziyalıları lipistəsin. Və buna da cəhd göstərir. O Barsegyan ki, 2016-cı ilin yanvar ya fevral ayıdır. Yerevana getmişdi. Yəni bu Barsegyan Ramiz. Üzr istəyirəm. Bu deyir ki, İsfəndiyar Vahabzadə Əfqanistanda hərbi xidmətdə olub. Bilirsiniz, o zaman mən hərbi xidmətdə idim, düz deyir onu. Mənim atam deputat idi, akademik idi. Bəlkə də mən qala bilərdim. Amma atam dedi ki, ay oğul, heç kimin oğlundan artıq deyilsən. Hamı necə sən deyilə. 3 aydır evlənmişdim, üzr istəyirəm ifadəmə görə. Mən 3 aydan sonra yoldaşımı qoydum, getdim Əfqanistana. Da nələr çəkdim, onu mətbuat bilir. Bəli. İndi nəyə görə bəziləri öz övladlarını saxlayırlar müharibədən, döyüşdən. Amma kasıbın balası gedir döyüşür. Hansı ki bu kasıbın balasından siz uşaq pulu verməmişdiniz. Atası bunu böyütmüşdü. Həmişə deyirsiniz, əskər anası, əskər anası. Bilmirsiniz, əskər atası nələr çəkir. Mən də atıyam. Mənim də övladım var. O da hərbiçidir. Bizim yeganə yolumuz var. Ya ümum respublika necə deyirlər səfərbərlik olmalıdır. Səfərbərlik. Yaş məhdudiyyəti qoyulmalı deyil. 18 yaşından tutmuş yuxarıya qədər. Hamı gedib döyüşməlidir. Hamımız döyüşməliyik. Hamımız. Ya axırıncı adamımız qalana qədər döyüşməliyik. Qırılmalıyıq. Ya da biz necə torpaq azad eləməliyik. Bu bir, ikincisi, bir məsələni deyim, yadınızda qalsın. Biz heç bir zaman erməniləri bura, İrandan atan vaxtdan, bizim torpağımıza sahib çıxandan hissə-hissə, heç zaman ermənilərlə biz yola getməmişik. Bu torpaqda ikimizdən birimiz qalmalı, ya onlar, ya biz. Axıra qədər döyüşməliyik. Yalan-yalan sözlər deməyin ki, biz ermənilərlə araq içmişik, şərab içmişik. Bir deputat da deyib ki, birli bundan qabaq, ermənilə biz bir yaşamışıq. Xeyr, bir nəfər erməni deputatı bu söz demişdi ki, Vardges Petrosyan, bu torpaqda ikimiz də yaşayasıyıq. Dil tapmaq lazımdır. Ona görə bunun qapısının ağzını öldürdülər. Vardges Petrosyanı. Təsəvvürlüsü. Amma biz sülh deyib məliyirik. Sülh deyib dad döyürük. A, görə erməni sülh istəyir yoxsa? Erməni sülh istəmir bizdən. Erməni döyüş istəyir. Döyüşün belə qayda qanunu var. Mən bunu döyüşlü olub adam kimi deyirəm. Döyüşü görən adam kimi deyirəm sizə.
Əgər mən bilsəm ki, qarşı tərəf məndən qüvvətlidir, mən döyüşə başlamıram. O zaman başlayıram ki, bilim ki, qarşı tərəf məndən zəifdir biraz. Demək, erməni bunu bilir ki, biz ondan zəifik. Əgər bilməsə, hücum eləməzdi. Həmişə atəşkəsi ermənilər pozurlar. Demək, arxayın öz güclərinə. Və biz də deyirik ki, ermənilər çox zəifdirlər, zəif dövlətdirlər. Onda biz hücum eləyək, torpağımızı azad eləyək. Biz amma arxayın olmuş ATƏT Minsk qrupuna, ATƏT Minsk qrupu bu illər ərzində iş görüb. Hər dəfə də deyirlər ki, müəyyən qədər irəliləyiş var, müəyyən qədər irəliləyiş var. Bu irəliləyişləri yan-yana qoysaydıq bu neçə illərdə, artıq Yerevana çatmışdıq biz. Və müəyyən səbəblər ucundan biz bunu sir kimi saxlayırıq. Yazıda qalsın 27 il sirr olmaz. Sirr bu qədər vaxt gedə bilməz, sirrin görünəmə vaxtı var. Biz nəyə nail olmuşuq bu 27 ildə, onu deyin. Heç nə nail olmamışıq. Yenə döyüşən kasbın balasıdır, yenə döyüşən adı adamın balasıdır. Yenə istirahatda olan, milyonları yiyən, milyardları yiyən Jülik nazirlərin balalarıdır. Mən Jülik deyirəm, bəli. Nəyə görə bunlar övladlarını çağırmasınlar? Bilirsiniz, hamısı Azərbaycanın gələcəyini dumanını görür. Kimin ki, açıq imkanı varsa, balasını uzaqlaşdırır buradan. Burada qalmayın. Bura təhlükəlidir. Bura hər zaman vurula bilər. 20 il bundan əvvəldən mən deyirdim ki, Naxçıvan da təhlükə gözləyir, Gəncən də təhlükə gözləyir. Nə oldu birdən-birə bunlar başladılar? Bizim necə deyir, iqtidara yaxın mətbu orqanı deyir ki, hətta bunlar koronavirusu əhəmiyyət vermirlər. Bilirsiniz, erməni buna gülür bizim sözümüzə. İnandırıram sizə. Erməni dedi ki, koronavirusun tüyğan elədiyi vaxtlarda mən necə deyərlər, seçkilər keçirdim Dağlıq Qarabağda. Koronavirusun pik həddində mən inaqurasiya elədim və seçdim oraya öz prezidentimi. Deməli, bunlar deyir ki, bizim üçün lazım deyil. Biz əhəmiyyət vermirik nə koronavirusa, nə vərəmə, nə bilim nəyə, nəyə mən təbib həkim deyiləm, bilmirəm bu xəstəliklərin adlarını. Heç nə bizim üçün birinci vətəndir. Bunlar təsəvvür eləyin ki, bizim torpağı işğal elədiyi vaxtlarda biz nə işlə məşğul idik? Bəli, bu saat mən deyim. Bizim o Jüliklərimiz ki var, hansı ki cəmadı məcbur eləyirlər, torpaqlarını əlinə alırlar, hektarlarla torpaqları özəlləşdirən vaxtlarda ermənilər bizim torpaqlarımızı özəlləşdirirdilər, vətənləşdirirdilər. Birin tərpədirsən bir generaldır, utanmır rütbəsində 165 hektar torpaq özəlləşdirib. Erməni amma filan torpağı özəlləşdirib, qatıb torpağına. Bunlar nə işlə məşğulu, biz nə işlə məşğuluq? Mehdiyevin arvadın adına 100 hektardan torpaq var. Onlar bunu özəlləşdirdilər. İçimizdəki ermənilər bir yandan torpaq özəlləşdirirlər cəmadın hesabına. Ermənilər də o bir tərəfdən özəlləşdirirlər torpaqlarımızı. Bizim torpaqları özəlləşdirirlər. İşğal eləmişəm, mənimkidir. Bir də ki, yadınızda qalsın, mənim bu dünyada nifrət elədiyim söz sülh sözüdür. Dünya yaranandan Adəmdən bugünə qədər müharibə. Müharibə olub olacaq. Buna heç kim, dünyanın bir qanunu var, müharibə qanunu. Biz özümüzdən Amerika kəşf eləmişik. Bu torpaqda, bu ərazidə ya biz yaşamalıyıq, ya ermənilər yaşamalıdır. İkimizdən birimiz olmalıyıq. Mən hamını təklif eləyirəm. Hamımız birləşməliyik, getməliyik müharibəyə, yaşından asılı olmayaraq. Bəyənmədiyimiz Sovet dövründə hərçənd artıq bəyənməyə başlayırıq. Stalin övladlarını göndərdi müharibəyə. Mir Zəfər Bağırov göndərdi övladını müharibəyə. Bir oğlu var idi onun, Cahangir. Bir, necə deyərlər, torpaqları bunu özəlləşdirirlər bizim o necə harınlar. Amma bir qarış torpaq uğrunda bizim şəhidlərimiz gedir. İndi Rövnək çağırsın, oğlunu göndərsin. Niyə göndərmir? 2 milyon 500 min manat dollarlıq saat taxa bilir. 4 milyon 400 min evdə yaşaya bilir Məmməd Yarovun oğlu. Bu durub zəng edib Lavrova. Lavrovdan nə istəyirsən sən? İndi Məmməd Yarov zəng edib Lavrova. Lavrova zəng edib nə deyib? Nə deyib Lavrova? Və Lavrov hər iki tərəfi çağırıb sakitliyə. Mən bilə bilmirəm, bunlar erməni mənim torpağımı işğal eləyəndə Lavrov vasitəsini işğal eləmişdilər. Lavrov vasitəsini biz atəşkəsi necə döyüş saxlayaq. ATƏT Minsk qrupu bundan narahat olduqlarını bildiriblər. ATƏT Minsk qrupu erməni mənim torpağımı işğal eləyəndə vasitəçilər vasitəsindən işğal eləmişdi ki, mən bunu vasitəçilər vasitəsindən çıxardım.
Məmmədyarov Lavrova zəng edəndə nə deyib görəsən? Bu həmən o Lavrovdur ki, təsəvvür eləyirsiniz. Çıxışında demişdi ki, 7 dənə bölgəni qaytardıq Azərbaycana. Hissə isə danışaq bu barədə. Və ondan sonra ehtiyatlanmışdı öz sözündən. Bir qədər ehtiyatlandı və gəlib oturub otağında. 6 saat gözlüyü bu Manasakanyanın zəngini. Manasakanyan zəng eləməyib. Sonra özü zəng eləyəndə Manasakanyan bana deyib ki, sən Rusiyanın taliyyəninə məşğul ol. Bu torpaq mənim torpağımdır. Amma mənim nazirim, Mamedyarov, zəng eləyir Lavrova. Lavrova nə deyir görəsən? Məli, bu zəngib oğlanlarını çağırmaq istəyir. Bilirsiniz, qaradan oyana artıq boyaq yoxdur. Artıq dünyada bir abur olmuşuq. Erməni bu saat eşitdiyimə görə artıq iki kəndi də topaq daşını tutub. Bəs hanı bizim o silahlarımız? Hanı bizim o silahlarımız? Hanı bizim o qüvvətli ordumuz? Niyə çağırmıyorsunuz? Erməni həm Naxçıvan tərəfdən hücum eləyir, həm burada mən 20 il qabaqdan deyirdim ki, sos salırdım ki, erməni əl çəkməyəsidir. Bunu vaxtında cavabını vermək lazımdır. Vaxtında bunun cavabını vermək lazımdır. Özü də çox qəribədir. Ermənilər keçirəndə, özür istəyirəm bu inaqurasiyanı, dünya bildirmədi münasibət. Heç kim bildirmədi. Nə Atatürk Minsk qrup bildirmədi, nə Moskva, nə digərləri. Biz də birbirimizin baxdıq. Səsimizi çıxartmadıq. Nəyə görə? Səsimizi çıxartmadıq. Ermənilər dedilər, sözlərin dalında durdular. Dedilər ki, bizim bayrağımız dalğalanmasıdır Şuşada, Xan kəndində, Cıdır düzündə. Dedilər, eləyirlər. Biz hələ heç nə eləməmişik ermənilərə. Bir qarış torpaq belə almamışıq. Deyirik, sarsızı zərbə indirmişik. Hanı o zərbə? Nə eləmişik biz? Biz elə o torpaqlarımızı, ərazilərimizi kimlərindən pul düşürsə özəlləşdirir. Ev-ev, bina-bina, torpaq-torpaq, bağ-bağ, hamısını özəlləşdirirlər. Bu saat indiki vaxtda ziyalılar lazımdır. Bilirsiniz, mən bir şey bilmək istəyirəm. Görəsən, bu xalqa nə vermişsiniz, ala bilmişsiniz. Axı, heç nə vermədiyinizi artıb almışsınız millətin əlindən. 190 manat otdurmuşsunuz, evdən çölə çıxmayın. Dünən yoxsuran Qaradağda, Lökbatanda işlədiyimə görə, cavanlar ayağa qalxmışlar, biz gedirik Qarabağa. Polis bunların qarşısını alır. Nəyə görə? Polis də elə addımlı bunların üstünə ki. Və saxlananlar da var. Mən bir şey də bilmək istəyirəm. Mənə çox belə bəzi müqayisələndirirəm, çox qəribə gəlir. Paşinyan Sərkistan hökumətini yıxanda, küçələrə axışanda, polis işə qarışmırdı, polis bunlar döymürdü. Polis bunlar dəyənək qaldırmırdı. Polis bizim özümüz küçələri döyür amma. Mənim yadıma gəl 19 oktyabrda. Heç nə deməmişdilər hələ. Millət bu tərəfdə, Səməd Ruxun bağın tərəfində yığışmışdılar. Deyirdilər ki, Qarabağ azadlıq, ermənilərə ölüm. Dərhal bunlar döyürdü polis. Bunlar artıq şey demirdilər. Bunlar Qarabağ deyirdilər. Niyə görə bunlar döyürdü siz? O zaman bu mitingə yığışanların içində bir nəfər nazirin evladı yox idi. Hətta deputatlar narazı qalmışdılar ki, bizim sakitliyimiz siz pozursunuz. Sənin sakitliyi, ay deputatlar, ermənilər pozula bunu pozmaq saymırsınız. Çünki oturmuşsunuz villalarda, evlərdə, istirahat edirsiniz, kondisionerin altında. Döyüşü görməmişsiniz siz. Döyüş çətin məsələdir. Döyüşü mən görmüşəm. Səngərin nəm vaxtını mən görmüşəm. Siz görməmişsiniz. Avtomatın lüləyinin şişən vaxtını siz görməmişsiniz. Onu mən görmüşəm. Onu görmə mən yandıram ki, mənim millətim övladları qırılır. Hansı ki, o övladlardırlar ki, hər biri bir Azərbaycanlı qızın əri ola bilərdilər. Bir evini işinə yandıra bilərdilər. İndi mən deyirəm sizə, artıq bitib hər şey. Səfərbərlik olunmalıdır. Hamı getməlidir döyüşə. Hamı döyüşə getməlidir. Yaşından asılı olmayaq. Qadın da, uşaq da, böyük də. Hamı getməlidir. Bu torpaq bizimkidir. Bu torpaq bizimkidir. Biz bunu qorumalıyıq. Əgər qeyrətimiz varsa az çox. Deyəcəklərim bu qədər.